bilməlidir nə olduğunu. Zəhmət çəkməyin nə olmağını bilməlidir. Bundan ötəri də gəncliyin çəkdiyi zəhmətin bəhrəsini görməlidir. Tələbənin kitaba olan münasibətlə danışmaq. Siz Azərbaycan Aqrar Universitetinin həm də professorusunuz, Rubay müəllim. Mən tələbənin kitaba olan münasibətim, çünki hər şey kitabdan başlayır. Düzdür, indi internet var, internet var, hər şey var, amma kitab başqa şeydir də. Bəli. Kitaba münasibət çox olmalıdır. Var, zəifdir. Amma günü-gündən artmaq tendensiyası var. Niyə görə? Birincisi, ona görə ki, aha, o kitabı yazanlar bizim yanımızdadır. Tələbə baxır ki, bax, mən bu professorun kitabından oxuyuram. Odur ki, bizim borcumuz o kitabı elə nəfis tərtib eləməliyik ki, onu tələbə əlinə götürəndə oxuya bilsin, gətir, turlamasın. İkinci kitab belədir, oxuduğum, mən tələbələrimə belə deyirəm. Oxudun, yoruldun, qoy batışqan altında, yat, dur, bir də oxu. Amma o birisi kompüter məsələsiz adı, onlarla elm oxumaq çox çətin işdir. İndi buna münasibət nətəridir? Çox yaxşıdır mı və ya pisdir mi? Əlbəttə, bizi sevindirən cəhət odur ki, iş yaxşılığa gedir. Mən neçə ildir, 50 ildən artıq da o universitetdə dərs deyirəm. Tədrisə, indi ortada bir, demək, intibah dövrünün bir ləngəri oldu. Tələbələr kitabdan ayrı çıxdı. Keçid dövrü müəyyən qədər təsir göstərdi, əlbəttə ki. Tələbələr biraz şaşdılar. Bəziləri biznes dalınca gedənlər, oxuyanlar, oxumayanlar arasında fərq qoyulmayanlar. Bunlar olubdur. İndi isə fərq qoyulur. Yaxşı oxuyan tələbələrə fərq qoyulur. Yaxşı oxuyan tələbələr görürlər ki, kitaba, dəftərə meyil saldıqca bunların hörməti də, sonra mütəxəssis kimi öz vəziyyətləri də yaxşı olur. Bizim sahənin, Aqrar Universitetinin buraxadığı tələbələr sahədə işlədiyi təsərrüfatda çox böyük maaş alırlar. Bizdən çox maaş alırlar. O çox yaxşıdır, çox fərəhlidir. Gözəl göstərir. Amma xoşa gəlməyən cəhətlər hələ tam kökünü kəsilməyib. Hələ tənbəllik, hələ kiməsə etibar eləyib, kiməsə güvənib. Bu məsələlər yox deyildir, amma azalır. Məni əsas çox bir olur. Müəllim kimi bir, bu tendensiya rus demişkən məni məraqlandırır ki, düzlüyə, sağlamlığa, sərbəst həyata və zəhmətə verilən qiymətə yol yaxşıdır. Bu yol yaşıl yoldur. Elə bilirəm ki, mən gəncliyi çox sevirəm. Elə bilirəm ki, gənclik buna gedəcək. Amma o birisi hissə də getdikcə azalır. O zəiflər azalır, qüvvətlər çoxalır. Bu aradakı fərqi biz çox asan görürük. Çünki hər il gəlir tələbələr, əlimizdən minlərlə tələbələr keçib indiyə kimi. Biz görürük ki, indi testlə girirlər üniversitə uşaqlar. Çox yaxşıdır. Hazırlıqla hazırlaşır, girir. Yaxşıdır, amma yaxşı olmayan tərəflər də var. Bu da özün bəzi sahələrdə göstərir. İndi mən o tərəfi demək istəmirəm. Çünki mənim deməyim heç də düzəlmir. İkincisi də əsas etibarilə hazırlaşmaq məsələsi. Hə, bu çox vacibdir. Mən, yəni, məsuliyyət sizi varsa, həyatın məsuliyyət varsa, bu. Tələbə hazırlaşır. Biri gedir, repetitor durar, nə qarır qarşısın, hazırlaşsın, ey. Hazırlaşsın, oxusun. Oxuyanda indiki həyat göstərir ki, zəhmət, həmən sözə qayıdıram, hər şeyə qalib gələcək. Və hər şeyin başında biz o zəhmətlə böyümüş adamların nəslindən gəlmişik də bura. Bəli. Onların nəsli... Deyir, babamdan mənə dəydi, məndən də nəvəmə dəyəcək də. Bəli, yaxşılar bir olacaq. Və inanıram ki, çox gözəl bir gənclik gələcək və gəlir də. Və o gənclik, gələn gənclik yaxşılardan misal götürsün. Bəli. Mənfilərdən yox, mənfiliklər var, bunu danmaq olmaz. Amma azalır. Əsas budur. Rubayəli müəllim, ümumiyyətlə Azərbaycanımızın, fikrət müəllim, hər bölgəsi gözəldir. Azərbaycanımızın hər bölgəsinin bir özünə məxsusluğu var. Elə bütün sahələrdə. Gəncəmiz də heç də bizim Azərbaycanın qədim şəhərlərindən biridir. Ümumiyyətlə, Gəncənin qonaqpərvər bilirik. Ümumiyyətlə, Azərbaycan xalqı, ümumiyyətlə götürən deyilər qonaqpərvər xalqdır. Amma sizcə Gəncə cəmaatının bu fərqliliyi harda nədə var? Genetik xüsusiyyətidir. Azərbaycan xalqının bir nümayəndəsi Gəncədə yaşayanlarda qonaqpərvərlik, sadiqlik, sözə bütövlülük, mərdanəlik hardan gəlir? Bu, hardan gəlir sözünü bir kəlmə sözlə ifadə etmək çətindir, amma genetik xüsusiyyət vardır. Bunu dağımaq olmaz. Məsələ deyək də, Ruslar Azərbaycanı almağa hücum eləyəndə onun qabağında bir Cavad xan durub. Deyib, öləcəm, səni qoymayacam Gəncəyə. Bu göstərdi, biz onun nəvələriyik, Cavad xan nəvələriyik. Əlbəttə, əlbəttə. Oradan gələn o keyfiyyəti, mən gəncəliyəm, oradan olan keyfiyyəti öz uşaqlarıma da söyləyirəm. Və hər dərsə girəndə də deyirəm, Cavad xanın nəvələridir bunlar. Biz Cavad xanın nəvələsi olmalıyıq. O siz deyən o keyfiyyətlər, bu açıq ürəklik, açıq geniş süfrəlik və
qonaqpərvərlik hamısı oradan gəlmə məsələdir. Qarışanda aləm bir-birinə qarışanda onda olmur. Rubail müəllim, yeri gələr, elə bu mübarizlik ruhundan doğan gəlin bir neçə şeirlərinizi dinləyək. Hə, Fikrət müəllim. Su qabı doldurub, sonra daşacaq. Su qabı dondurub, sonra daşacaq. Suyu sıxmaq olmaz, çünki təmizdir. Yaxşı yadda saxla, ocaq, buxar və ocaq. Hər il qabıq qoyub soyunur ilan. Verir kasıblara, apar geyik dolan. İlan dil çıxarıb yalvarır fəqət, mənim paltarımda danışma yalan. Baş öz baş yerində qürurla durmuş, edir ayaqları neçə səmtə tuş. Ayağın halını başdan soruşma, başın əhvalını ayaqdan soruş. Yaxşı bənzətmədi. Çox sağ olun, Rubail müəllim. Bir balaca vaxtın axır dəqiqələrindən yaxınlaşırıq. Deyir, atanın, anadan bir olanlar heç də həmişə doğma olmayıblar. İnsanları birləşdirən nədir? Ruhun doğmalığıdır, sözdür, fikirdir, musiqidir. Deyir, ustadın da ustadı olurdu. Ümumiyyətlə, ustad olaraq kimi həmişə özünüzə qəbul etmişsiniz? Yəqin, torpaq kontekstindən çıxış eləyib deyəcəksiniz, yəqin, dahi Nizami babamız və yaxud da belə başqa cavab olacaq, bilmirəm. Valla, çox qəribə sualdır. Ustad deyəndə ki, ustad, mən bu şeirə, ədəbiyyata meyil ailədən gəlib bizə. Bizim ailədə şeir həmişə olub. Atam, valideynlərim, atam, anam şeir deyiblər. Elə lalə deyə-deyə biraz örgəşmişik. Ondan sonra müasir Azərbaycan ədəbiyyatı Nizamidən üzü bəri tutmuş, siz deyirsiniz. Səməd Vurğuna kimi, Səməd Vurğundan üzü bəri tutmuş, Rəsul Rıza kimi, Rəsul Rızadan ağzı bəri tutmuş, Məmməd Araza kimi. Məmməd Araza mənim çox yaxın dostum olub. O da bir gözəl şeir yazırdı, yazmışdı ki, dünya düzəlmir ki, düzəlmir baba. Mən ona orada bir cavab yazmışam. Nə vaxt düz olub ki, düzələ dünya? Kəsir quzuların başını sallaq, dərdi dərd çəkənə yüklüyür Allah. Yananda təqsir yox, donanda günah, uzatmır o dəli bu zələ dünya. Nə vaxt düz olub ki, düzələ dünya? Məmməd Araz, səsin eli haqladı, həmişə möhtacdır düzələ dünya. Davan bizimlədir, yoxsa haqladır. Nə vaxt düz olub ki, düzələdir. Doğrudan, gəlişçilər həmişə var. Çox sağ olun, deyir, hər gəlişin bir gedişi olur. Valla, istəməsək də vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Çox sağ olun, Rubail Allah verdi. Bizim dəyərli şairimiz, əməkdar müəllimimiz, Aqrar Universitetin Gəncədə fəaliyyət göstərir. Universitet artıq neçə illərdir? Yeganə universitetdir ki, Respublikada aqrar sahədə mütəxəssis hazırlayır. Minlərlə. Özdə bütün olaraq, bu məhsulları ki, biz qəbul eləyirik, hamısı onların, bu bizim buraxdığımız kadrlarla. Biz də bütün heyətimiz adından Gəncədə yaşayıb yaradan Azərbaycan Aqrar Universitetində salamlarımızı, ehtiramımızı göndəririk. Universitetin rektoru kimdir? Adı? Cəfərov İbrahim Milli Elmlər Akademiyasının müxbiri bir üzvü professor. Çox da tələbkar bir rektordur. Bəli, bəli. Yaxşı mənada tələbkar. Bəli. Orada ütü çəkib çox şeylərin. Çox gözəl. Hər halda müəllimlik doğrudan da müqəddəs peşədir. Biz həmişə bu peşənin qarşısında baş əymə borcluyuq. Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının Göygöl ansamblının bütün üzvləri var olsun. Bu qocaman kollektiv çox sağ olun. Fikrət verdi Respublikamızın xalq artisti. Çox sağ olun. Sonda yenə sizin gözəl, şahanə bir canlı ifanızla başa vuracağıq. Sizə yaradıcı uğurlar arzulayırıq. Çox sağ olun ki, gəldiniz. Gəncəmizdən danışdıq, bütün Azərbaycanımızdan danışdıq. Musiqidən, ədəbiyyatdan, şeirin dilindən, Gəncə Nizami ilə ucalan zaman dünya xəritəyə alınmamışdır. New York'un yerində hələ o zaman kiçik qəsəbə də salınmamışdır. Kəpəz Nizaminin söz heykəlidir. Göy göl qəlb aynası safdır, incədir. Çinar Nizaminin öz heykəlidir. Harada çinar varsa, ora Gəncədir. Çox sağ olun, minnətdarıq. Çox sağ olun, var olun. Fikrət müəllim, kimi dəvət eləyək, mən sizdən gəlsin istəyir. Mən üstəyərək üç müəllimin üstünlə də bir gözəl müəllimin tamamlayıq. Əlbəttə, gözəl. Gəncəyə ithaf etmiş olacaq da yəqin ki, bəli. Gəncəyə ithaf etdiyimiz bir müəllimin nömrəsi olacaq da yəqin. Yox, Gəncəyə olmayacaq, amma yaxşı bir nömrə vermək istəyir. Olsun, yəni ardıcıl olaraq dinləməyə hazırıq. Əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirik. Bəli, Könül Dünyamızın növbəti buraxılışı beləcə başa çatdı. Biz həsr eləmişdik Gəncə şəhərimizə, onun ədəb mühitinə, musiqi mədəniyyətinə, adət-ənlərinə müəyyən qədər söhbətlərimiz vasitəsilə vara bildik. Bugünlük yenə deyirik, bu qədər deyirik. Çox sağ olun ki, vaxt ayırdınız, bizə baxdınız. Həmişə sevgi ilə, səadətlə qalın. Allahın amanında olun həmişə hər zaman deyirik və bu hissələrdə proqramımızı yekunlaşdırırıq artıq. Buyurun.
Sən elimi göçəyisən, göçəyisən. Hər dərdinə mən dözərəm, dözərəm mən. Gülgözüm, bir gözüm, sən mənimsən, mən sənim. Sən mənimsən, mən sənim. Gəzdim Azərbaycanı, tapdım sənin kimi bir yarı. Gəl mənə mən səni gül gözəl, bir gözəl, sən mənimsən, mən səni, sən mənimsən, mən səni. Mənim bu aləm içində bir qara gözlü nigarım var. Mənim bu aləm içində bir qara gözlü nigarım var ya, gecə gündüz fərəqində ya, gecə gündüz fərəqində nə səbr nə qərarım var. Edənlər dərdi bilməzlər məni təklifi gülzarə ya. Edənlər dərdi bilməzlər məni təklifi gülzanə, üzünü yad ilə bilməzlər bir aləm növ baharım var. Ayəm, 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 ayəm. Dağlarda duman gözəldir, qaşların kaman gözəldir. Dağlarda duman gözəldir, qaşların kaman gözəldir. Hüsrünə heç bir söz olmaz, gözlərin yaman gözəldir. Hüsrünə heç bir söz olmaz, gözlərin yaman gözəldir. Sevirəm, ürəkdən canan sevirəm. Səni mən yaman sevirəm, ürəkdən canan sevirəm. Mənə gəl eylə vəfaya, aşıqa yetmə cəfaya. Mənə gəl eylə vəfaya, aşıqa yetmə cəfaya. Mənə olmasaydı, o qara göz olmasaydı, əhdimiz düz olmasaydı. Sənə heç könül verməzdim, sözümüz söz olmasaydı. Sənə heç könül verməzdim, sözümüz söz olmasaydı.